Bildəfə nazirlikündəki 143 milyonluq mülkiyyətin faktı ilə bağlı məhkəmə araşdırması davam edir. Qafqaz İnfonun əldə etdiyi məlumata görə Azərbaycan ordusunun keçmiş başqərargah ləysi general-polkovnik Nəcavətin Sadıqov daha bir neçə vəzifəli şəxslə bərabər istintaqa cəlb olunacaq. 2022-ci ilin əvvəlində Dövlət Təhlükəsizlik Xidməti Müdafiə Nazirliyində qanun pozuntuları ilə bağlı əməliyyat keçirib. Əməliyyatla cinayət məsuliyyətinə cəlb edilən şəbitlərə qarşı Cinayət Məcəlləsinin 179.4-cü maddəsi ilə ittiham irəli sürülüb. İş üzrə dövlətə dəymiş ziyan 143 milyon manat dəyərləndirilib.